Lənkəran şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə şəhərsalma və memarlıq ili çərçivəsində Sağlam və Dayanıqlı Şəhər naminə adlı növbəti ağac əkmə aksiyası keçirilib. Şəhərin Heydər Əliyev prospektində baş tutan aksiyada rayonun təhsil, səhiyyə, mədəniyyət, gənclər, ekologiya, meşə idarəsinin və digər müəssisələrin, xidmət sahələrinin və ictimaiyyətin nümayəndələri, Regional İnkişaf İctimai Birliyinin, Lənkəran Astara Regional Gənclər və İdman İdarəsinin, Lənkəran Regional Asan Xidmət Mərkəzinin və Lənkəran Gənclər Evi Sosial Xidmət Müəssisəsinin könüllüləri iştirak ediblər. Ətraf mühitin qorunması və təbii resursların səmərəli istifadəsini təşviq etmək məqsədi ilə təşkil olunan ekoloji aksiyada 1 hektar ərazidə 600 həmişəyaşıl eldar şam ağacı əkilib. Ağaclar suvarılıb və dayaqlarla bərkidilib. Bu cür aksiyalar insanların ekoloji problemlər barədə məlumatlılığını artırmaqla yanaşı, onları təbiətə qarşı daha məsuliyyətli davranmağa təşviq edir, eyni zamanda cəmiyyətin ekoloji şüurunun formalaşmasında mühüm rol oynayır və daha sağlam, yaşıl gələcəyin qurulmasına xidmət edir. Qeyd edək ki, şəhərsalma və memarlıq ili çərçivəsində Lənkəran şəhərinin bir sıra park və küçələri əsaslı şəkildə yenilənir, çoxmənzilli yaşayış binalarının fasadları rənglənir. İşlər yekunlaşandan sonra şəhərin yeni görünüşü sakinlərimizin zövqünü oxşayacaq. Əyyub Türkay, İsmail Cəfərli, Eldəniz Qurbanov, Lənkəran.